alternativ bugün yoxdur. Olanı amma en azından dəyərləndirmək lazımdır. Ola bilər hər rayonumuzda yoxdur, amma bugün belə baxdıqda 8 il əvvəl paytaxtda da yox idi. Bəli. Amma indi var. Yəni 8 il əvvəl bu Bəli. yaranmasaydı Bəli. bu gün belə bir fürsət olacaqdımı, o da sual altındadır. O da əlbəttə ki, Kim böyük istəyəcəkdi sual bunu? altındadır və burslarla bağlı bir məsələ də yadıma gəldi. Elnur əzim, deyirdin, əksər gənclər deyir ki, bəs mənim uşaqlıq həvəsimdir falan. Hərçənd bugün ilk dəfə fərqli bir qrup gördüm ki, gələnlərin əksəriyyəti sadəcə səhnə xəyalı olduqlarını yox, eyni zamanda yazma xəyallarına sahib olduqlarını. O çox xoş gəldi. Çünki bizim düşün bir müddət sonra əgər bir ssenari heyətimiz, bir dramaturgiya, dram heyətimiz mövcud olsa və biz öz tamaşalarımızı daha böyük heyətlə yazsaq, tutalım ki, fərqli-fərqli imzalar üzə çıxsa, bizim üçün çox böyük bir şeydir. Nəyə görə burada elə düşünülməsin ki, sadəcə aktyor olmaq istəyənlərə fürsət yaranır. Xeyr, kimsə yazar olmaq istəyir, dramaturq olmaq istəyir. Ona niyə fürsət yaranmasın? Fürsətdir də, şansdır, hansı ki, pyeslərini burada səhnələşdirə bilərlər. Bu gənclərin o istiqamətdə də bu qədər maraqların olmağı mənə bir də o səbəbdən çox belə sevindirici gəldi ki, yəni düşün, hər kəsin istəyi, meyli ancaq aktyorluğadır. Hamı səhnəyə çıxsa, pərdə arxası işləri kim görəsədir. Bunun yazmağı var, bunun kostyum məsələsi var. Hətta bu gün rəssamlıq üçün belə bizə müraciət edənlər oldu ki, nə dərəcədə önəmli bir şeydir. Düzdür, ilk tamaşa oldu məndə hazırladığım Bir Dəlinin Gündəliyi Əlil Qaroğlundan. Şəxsən mən Era teatrında öyrənmiş olduğum biliklərlə, yenə də Era teatrının sayəsində qatıldığımız bu Siğnaq Beynəlxalq Teatr Festivalı, orada öyrəndiyimiz biliklərlə mən o rəssamlığın mahiyyətini, əhəmiyyətini öyrənmiş oldum və bacardığım qədər onu orada tətbiq eləməyə çalışdım ki, yalnız müstəvidən ibarət olmasın səhnə, bir dərinlik də olsun. Yəni mən bunu öz-özümə hardan düşünəsiydim, hardan biləsiydim, bir halda ki, mən bunun təsirini almamışam. Biz ümumiyyətlə o festivalda çox şey öyrəndik deyə düşünürəm. Çünki ilk dəfədir ki, elə teatrların tamaşasını izlədik ki, bizim kimi olan teatrları nəzərdə tuturam. Əlbəttə, burada Tiflisdə çox böyük keçmişi olan, tarixi olan teatrlar mövcuddur. Amma biz ilk dəfə gördük ki, gənclər teatrı var, hansı ki, onların geniş imkanları var. Elə olsun Modinaxi teatrı. Texniki Universitetin ən böyük zalından istifadə edə bilirlər və çox geniş imkanlarla tamaşa hazırlamaq fürsətinə malikdirlər. Hansı ki, bizdə o fürsət yox. Bizdə məsələn burada işıqlandırma sistemi yoxdur, səs sistemi o dərəcədə Səhnə yoxdur. Deyil, səhnə yoxdur, kulis yoxdur, pərdə yoxdur. Teatr üçün lazım olan əslində demək olar çox şeyə sahib deyilik biz.